Hər vaxtınız xeyir olsun dostlar. Bugünkü videomda mən son zamanlar səhifəmizə yeni izləyicilər qoşulduğuna görə və onları da çox maraqlandıran, amma əslində öncələr də bu mövzular ətrafında çox danışdığım bir mövzu ətrafında danışacağım. Dostlar, xahiş edirəm diqqətli olun, çünki mən burada iki böyük suala cavab verəcəm. Xatırlayırsınızsa, mən sizinlə artıq ingiliscə öyrənərkən hədəflərinizi doğru qoymaq barədə söhbətlər aparmışam və ən başlıca tezisim budur ki, hədəflər qoyarkən orada ən böyük sual bu olmalıdır ki, mən ingilis dilini akademik məqsədlər üçün öyrənirəm, yoxsa qeyri-akademik məqsədlər üçün öyrənirəm. Bu çox mühimdir. Nəyə görə? Çünki bu məqsədlərə uyğun olaraq siz hansı dərslikləri, hansı metodu seçəcəksiniz, bunda qərar verəcəksiniz. Mənə müraciət edən çoxsaylı tələbələr bir məsləhət alarkən məndən ki, Orxan müəllim, necə düşünürsünüz? Akademikə başlamaq yaxşıdır ilk öncə, yoxsa qeyri-akademikə? Burada dostlar, mən sizə iki fərqli cavab verəcəm. Birinci cavab bundan ibarətdir ki, biz başa düşürük ki, təəssüf olsun ki, bunu mən qeyd edirəm. Çox hallarda tələbələr qısa müddətdə böyük nəticələr əldə eləmək istəyirlər. Xüsusilə, bəlkə də bu sizə yad deyil, 4 il ərzində universitetdə oxuyan tələbə 3 ili saxlayır, yalnız 4-cü kursa keçəndə ingilis dili barədə düşünür. Nəyə görə? Çünki bakalavrı bitirib magistra xarici ölkədə gedəcək. Ona görə ona nə lazımdır? IELTS dərəcəsi lazımdır. Beynəlxalq imtihanlardan olan IELTS dərəcəsi lazımdır. Və tələbənin də ingilis dili güclü olmadığına görə o nə etməlidir? Sentyabrdan, çünki biz bildik ki, universitetlər, yəni düzdür bizim əlimizdə 1 il var, amma xaricdəki universitetlər artıq səndən 3 ay, 4 ay öncə o nəticəni istəyir ki, sənə, necə deyərlər, universitetdən qəbul kağızı göndərsin. Yəni, dolayısıyla artıq tələbənin son 1 ili yox da, bir 8 ay əlində vaxt qalır, 8-9 ay. Düzdüm. İndi 9 aya bu tələbə həm akademik cəhətdən səviyyələri bitirməlidir və ondan sonra da IELTS-ı hazırlaşıb imtihanı verib nəticə yığmalıdır. Yəni, həqiqətən 9 ayda bu işləri görmək çox çətindir, amma mümkündür. Çünki akademik ingiliscənin biz öncələr danışmışıq, belə deyək ki, limitləri var, sərhədlidir. Yəni, orada bütün ingiliscəni öyrənməyə ehtiyac yoxdur. Levelları bir az da sürətləndirsək, gündə çox çalışsaq, tez-tez adlaya bilərik və sonda nəticəmizi ala bilərik. Ona görə də, hansı ki tələbə mənə, Orxan, mənə 8-9 ay var və mən IELTS almalıyam deyəndə, mən ona tövsiyə edirəm ki, bəli, buyurun, kurslara müraciət edin, yaxşı müəllim tapın, yaxşı dərsliklərdən işləyin və 9 aya bu mümkündür. Amma təbii ki, dostlar, bu mənim ürəkdən verdiyim bir cavab deyildir. Mən əsasən istəyərəm ki, tələbələr, necə deyərlər, daha tez tərpənsinlər, ən azı 2 il öncə və mənim onda cavabım belə olur ki, məsələn, fərz edək ki, ikinci situasiya, tələbə mənə yaxınlaşır, Orxan mənə ingilis dili öyrənmək istəyirəm, nə qədər vaxtım var? 2 il vaxtım var. O zaman mən o tələbəyə deyirəm ki, sən bir il, ilk birinci il akademik ingilis barədə unut. Onu oxuma, müəllim yanı, filan kurs, buna ehtiyac yoxdur. Sənin üstünlüyü verəcəyin nə olmalıdır? Qeyri-akademik ingiliscə. Həqiqətən də sən bir il sözün əsl mənasında dinləmə vərdişlərini, danışıq vərdişlərini inkişaf etdirsən, burada əslində sənin üçün bir böyük bir bonus olacaq. Nədir bu bonus? Sən artıq ikinci ilə başlayanda ki, akademik dərslərə başlayacaqsan, çünki sonunda yenə də IELTS alacaqsan, amma bu dəfə artıq sənin dil bilgin o qədər güclü olacaq ki, sənin üçün akademik dərslər də çox rahat gedəcək, səmərəli gedəcək, faydalı gedəcək. Onun dərs olduğunu belə hiss etməyəcəksən. Və təbii ki, ilin sonunda ən azından birinci il sən dinləmə və danışıq vərdişlərini yüksək səviyyədə inkişaf etdirdiyi üçün sonunda səndə IELTS-da həmin o 2 section çox yüksək bal alma şansını sənə gətirəcək. Aydındır dostlar. Baxın, mən bu suala bu cür cavab verirəm. Yəni ki, tələbənin vaxtına uyğun olaraq mən cavab verirəm. Çünki birinci halda mən o tələbə desəm ki, akademiki unut, gəl ingilis dili öyrən, o çatdırmayacaq. Ola bilsin ki, bir ilin sonunda yaxşı dinləmə və danışıq vərdişləri olacaq, amma o axı ana IELTS lazım idi. Amma 2 il və bundan çox vaxtı olan tələbələrə, əgər 3 ilin varsa, mən sənə deyəcəm ki, 2 il qeyri-akademik işdə son 1 ilə, 1 il akademikə bəs edir. Hətta 9 ay civarında vaxt kifayət qədər bəs edir. Ona görə dostlar, mütləq şəkildə hədəflərinizi təyin edərkən bu iki amili
nəzərə alın. Ümid edirəm ki, videom sizə faydalı oldu. Hər hansısa bir sualınız olarsa videonun altında şərh bölümündə və yaxud da ki, direktə yazaraq ünvanlaya bilərsiniz. Hər birinizə uğurlar olsun. Sağ olun.